Let's get it. Let's get it. Let's shoot. Hey. Ne oldu? Lan. Sevgilim boğuldu bagajda. Lan o ne ses lan şimdi? Hey yazık kız burada nefesi boğuldu. Can can çatırık. Bir tane sebebi ol ömrüm çatırık. Ay şoşi. He. He. Ne de? Biz şimdi bu kızı uğramağına uğradık. Düzdü. Biz şimdi onu harda gizledeceğiz? He. Şemil. Böyük məsləhətinə qulaq asın. Onu gəlin qazıb torpağın altında gizlədək. He fəlakət sən də. Nə danışırsan giz. Qızı da torpağın altına bastırarlar he. He tupoy. He. Şöngülüm. O vaxtı demirdilər ki qız qalar qızıla dölər. Deyirdilər. He deyirdilər. Deyilən he. Ay sor. Qızıla harda gizlədib babalarımız? Torpağın altında. Deməli qızı qazıb torpağın altında gizlətdilər. Fəlakət. Sən öl pusatsa bu krasovka ilə bir dənə təpik qoyacağam. Sağ ayağımın krasovkam səndə qalacaq. Sən öl beş aslanla sağ bir şapalaq qoyaram. Beynim xarabdır ha. Məndən belə danışır. Bir dəqiqə fiyalı da deyirəm. Sağ deyirəm. Əsağır deyirəm. Burada vur gedim məhkəməyə verim səni. Ay şey deyirəm. Rahat baxır. Gödəyim. Ay qalma. Ya burada Şəmsabadda mənim qohumlarım qalır. Bir gedək onlardan xahiş eləyək ki bir günlük, iki günlük qız xeylağı qalsın sizdə də. Ay Şəmi, o biri kətdə mənim əmim Hətəm qalırdı. Onların da öyləri sürüşmə zonasında idi deyə. Hə də. Öyləri sürüşüb indi özləri də bilmirlər ki harda qalırlar. Bir canımçı. Bir qonunun qonşudan zaten soruşsunlar ki bura haradır, hara gəlir. Soruşuram deyə. Onlar da deyir ki başıma dönə biz təzə sürüşüb gəlmişik. Qonun qonşu ilə yaxşı tanımırıq. Bu gizdən mən gör kimlə iş görürəm. Sürüşür də indi. Yaxşıdır. Gəl gedə yaxsaqqalın evi hamısından yaxşıdır. Yığılın get yaxsaqqal. Otur. Gəl. Kəndil gəl. Ay sol qapma sağıllı ol. Gördün? Otur. Gəl. Nətəsindirdin ta? Sürətür. Fəlakət. Gəlin. Qoy bu qız qasıtma qutarsın. Hey, sən nə qoymuşsun?